Qonağımız Əlixan Rəcəbovdur. Kimdir Əlixan Rəcəbov? Düz Bakıların bir çox qismi məndən xoşu gəlmir, bilməm nə üçün. Sən həm Bakılısan, həm rus sektorsan. Sən bu dəqiqə çox Sən bu dəqiqə sevilməlisən. Bəhram Bağırzadəsən. Hə. Buradan Qaraqana salamlar. Qaraqana salamlar. Amerikaya. Elardə də salamlar, onda ikisi bir yerdə getsin. Bəs yaxşı Əlxan, niyə bizim dislərə cavab vermirdin? Dadam. Sənin baban haralıdır? Babamı karışdırma. Babam Bəs səncə Rasim Balayev yaraşıqlıdır yoxsa Fəxrəddin Manafov? Mənim atamın da cavanlıq şəkli var. Onu da qoyarsan da zəhmət olmasa. Sən də atamı çox soxursan ha klassikada. Təşəkkür elədik. Heç mən görə atamı soxuram. Atama salam. Kim? Bəs yaxşı, bayaqki sualıma niyə cavab vermədin? Niyə bizim dislərimizə cavab vermirdin? Bəs balqabaq qutabı xoşlayırsan ha? Zəhləm gedir. Öpürəm səni. Onu o Öyle gibi yapıyoruz. Taleh zəifimdir. Yüzbəyov Taleh. Bəs yaxşı, belə futbol oynayırsan. Belə futbol oynayırlar. Samavar sözün mənası nədir ümumiyyətlə bilirsiniz? Sam özü. Avar da qaynatmaq. Yox. Avar yox. Bəs Sabirdən bir dənə nəsə dənə də. Heç nə bilmirəm. Yaxı biri var idi. Ay, nə? Ay, Ay yaşa, çox yaşa. Görüm elə sənin elə 100 yaşa. Hə, bəs yaxşı, ay Əlxan, niyə dislərimizə cavab vermirdin?